çox şey olmaz. Fövqəladarla Nazirlik xidməti otorunda intim münasibətlər baş verir. O olmaz, yoxsa bu olmaz. Cənab mayor, kim idi o keçən Allah onu deyir? Kim gördən formada yox, siz növbədə idiniz. Keçən adamı bilirsiniz kimdir. Bu xidmətin işini kim idi o? Kim idi o? Bizim xidmətin işini xahiş edir, rəhbərlikdən baş verənlərə bağlı mövqə bildirsinlər. Cənab general Etibar Mirzəyevin cavabı kifayət edici deyil. Belə ki, o dünənki tarixdə, avqustun 15-də mediaya manşet az saytına bildirmiş ki, deməli, mən baş verənlərdən bilmirəm, məzuniyyətdəyəm, yəqin ki, cəzalanacaqlar. Çox maraqlıdır. Və digər məlumatda bildirir ki, sizin əməkdaşlar burada bildirir, 20 gün bundan olur ki, o işdən çıxarılıbdır. İşdən çıxarılırsa, cənab general niyə demir ki, artıq onlar işdən çıxarılaşdırılır və aidət üzrə hüquq-mühafizə orqanlarında işinə baxılacaq. Niyə bu açıqlamanı vermir cənab general? Cənab dövlət rəhbərləri, bura dövlət yanında mühafizə xidmətinin baş idarəsidir. Burada birinci tarixdə sosial şəbəkələrdə yayılan, Azərbaycan sülh metodikindən kənarda olan xidməti otaqında bir yox, bir neçə həm qadın əməkdaşına çiyinlərində dövlət atributlarının sümbüllü ayrılma ulduzu gəzdirən əməkdaşlarına qarşı intim münasibətləri, çirkin niyyətləri həyata keçirən, eyni zamanda bununla paralel olaraq video görüntüdə, sarı gödəkçədə bunun əməkdaşı olmayan bir şəxsin